gün çox aktual bir mövzudan danışmaq istəyirəm və çoxlarınız utana-utana söylüyorsunuz bu şikayəti həmişə. Ki, doktor, mən bilmirəm necə ifadə edeyim, bilmirəm qəbizəm, yoxsa qəbiz deyiləm. Bax, mənim nəcisim daş kimi olmur, bərk olmur, yumuşaq olur. Lakin mən böyük bayıra gedən zaman çətinlik çəkirəm. Tam boşalmır. Yenidən tualetə qayıdıram, yenə də tam boşalmama olduğu üçün saatlarla oturmaq məcburiyyətində qalıram. Bu nə xəstəlikdir, bu nə problemdir? Nəcisim uşaq nəcisi kimi olur. Bax, bu şikayətləriniz varsa, mütləq müayinə olunmalısınız. Nazik nəcis, uşaq nəcisi kimi nəcis son vaxtlarda yaranıbsa, bu xüsusilə kolonoskopiya olunmaq üçün bir aktual səbəbdir. Kolonoskopiya olunmalıyıq. Orada bir polip mi var, törəmə mi var, nəcis niyə nazik çıxır? Bunun mütləq səbəbi tapılmalıdır. Amma dediyiniz kimi boşala bilmirəm, tam bağırsağım boşalmır, yenə nəcis qalır. Bəlkə olmasa da difikasiyada pozulma varsa, qəbizliyə meyillik varsa, bu da çox bir ciddi məsələdir. Mütləq araşdırmalıyıq, səbəbi tapmalıyıq, müalicə verməliyik. Bəzən altından çox ciddi şey çıxmır, bəzən isə çox önəmli bir xəstəlik ola bilər.